Deməli, bugün sizə yeni bir çeridən danışırıq. Çeri Çiko 2.0'dan. Bu çerinin balaca qardaşı, çıqqılı qardaşıdır. Avtomobilin mühərrikinin o qədər də bir şey gözləmək olmaz, çünki avtomobil ekonom sinifinə aiddir. Hamısından məlumat verəcəm yavaş-yavaş. Əvvəlcə, ənənəyə sadiq qalaraq avtomobilin açarından başlamaq istəyirəm. Belə bir açarı var, çox sadə bir açarı var. Açar sadə olsa da açarın funksiyaları çoxdur. Deməli, qardaş, cibbə qoyub girirsən maşının yanına, hadisə bir 3 metr yaxınlaşmış maşının işıqları yanır, bir 1 metr yaxınlaşmış maşının qapları açılır. Gördüyünüz bu gündüz işıqları ki var, onlar LED-dir. Gördüyünüz açarı yaxınlaşdırdım, avtomobil işıqları avtomatik yandı. Yaxın vuran və uzaq vuran işıqlar da LED-dir. Amma sizə deyim ki, işıqlandırma çox gözəldir. Yəni, şəxsən mənim çox xoşum gəldi işıqlandırmadan. Maşını hələ belə rakursda bəlkə də səkən olmamışdı. Deməli, avtomobilin mühərrikinin uzaqdan işə salınması var. Bunu bir daha qapılarını bağlayırsınız. Ondan sonra siqnal verdi, basıb saxlayırsınız. Avtomobil təxmini bir 10 saniyədən sonra xodlanır. Hazırdır, artıq avtomobilin mühərriki işləyə vəziyyətdədir. Hə, bir də əsas məsələ deyim. Deməli, bu avtomobil almağa gələndə 53 cibinizdə gəlirsiniz. 28.900 və yaxud 30.900 çıxartdın, saydın. Sənə 500 litr sənə 500 litrlik 92 oktanlı yanacaq. Bütün qeydiyyat xərcləri və 1 illik icbari sığorta hədiyyədir. Yəni əlavə də ay qayıya gedim, ay buna nömrə alım, ay nə bilim benzin vurum maşına salondan çıxıb, elə bir şey yoxdur. Maşını tam hazır vəziyyətdə sizə təhvil verirlər, qardaş. 1.5 litrlik çeri motorudur. 109 at gücü və sadə motordur, atmosferik motordur. Biri var 95 gedir, amma 92 töküm yola vereyim, elə bu 92 ilə işləyir. 93 töküm təbii ki, daha yaxşı. Mənim fikrimcə bu avtomobil əsl yeni başlayanlar üçün olan bir avtomobildir. Avtomobilin arxadan çox gözəl dizaynı var. Kompakt avtomobildir, nə gözləyirsən ki sən bundan? Yeri gəlmişən arxa stoplar LED-dir və avtomobilin çox geniş bagajı var. Gəl göstərək. Arxa parktroniklərlə kamerada burada öz yerindədir. Please here, sir. Bu bizim gimbalımızdır. Bu da bizim 420 litrlik bagaj. Bu da avtomobilin arxa oturacaqları. Arxa oturacaqlar parça ilə dəri, eko dərindən kombinə olunmuş oturacaqlardır. Daha doğrusu parça ilə eko dəridən. Və iki rənglidir. Ne inmək istəyirsən? Operatorumuz video ilə çox güclü zarafatlar edir. Burada bir dənə cib var, amma istəyərdim ki, USB portda olsun. Arxada məncə buna ehtiyac var. Yəqin ki, avtomobil ekonom sinifinə aid elədikləri üçün bunu yerləşdirməyiblər. Bu da Chery Tiggo 2 Pro'nun kokpiti. Gördüyünüz kimi avtomobil rəqəmsal surətlər paneli deyil, analog surətlər panelidir. Və böyük bir dənə monitorumuz var, Apple CarPlay-i dəstəkləyir. Burada bir dənə USB var. 12 voltluq şarj yerini görürsünüz burada. Bu da təbii ki, kondisionerin konsuludur, idarə konsuludur. Sükan multisükandır. Əlavə də avtopilot və güzgülərin elektron tənzimlənməsi var. Oturacaqlar, deyim, o qədər də möhkəm deyil, rahatdır. Qardaş, təzə maşındır da. 2022-nin sıfır avtomobili. Təbii ki, lüku yaddan çıxartmaq olmaz da. Bir dənə belə bir yarım panorama bir dənə lükumuz var. Əvvəl yadıma gəl, bu tip lüklara panorama lük deyirdilər. İndi isə panorama lük ümumi dam sayılır. Baxın belə. Bu da sizə Chery Tiggo 2 Pro. Kanala abunə olmağı və videoları bəyənməyi unutmayın. Hələlik dostlar.